4 tane qıçın üstündədir indiki hakimiyyət. Dirçəlik, həmirəylik, 20 yanvar və qurtulur. Bu hadisələrin nəticəsində indiki hakimiyyət gəlib, hakimiyyət olub. Bu hadisələr olmasaydı, indiki hakimiyyət gəlməzdi hakimiyyətə. İndi onlar özlərinin o hakimiyyətə gəlməsində mühüm bir mərhələ olmuş. 20 yanvarı araşdırarlar mı? Özlərini ifşa edərlər mi? Yəni 20 yanvar həm də bir silsilə təxribatın nəticəsidir. Göydən paraşütlə düşmədik ki, 20 yanvar. 20 yanvar olması üçün müəyyən bir tədbirlər görülür.